Salam, əziz tələbələr. Bu gün sizə Microsoft Word 2019 mətn prosessorunda yerinə yetirilən printer məsələlərinin həllini izah eləyəcəm. Əncəliklə printerdə biz verilən mətni hansı formalarda çap apara bilərik? Bununla bağlı ümumi məlumat vermək istəyirəm. Bunun üçün file menyusunda print hissəsindən daxil oluruq. Daxil olan bölmədən sağ tərəfdə biz printerdən çıxacaq belə deyilsə, səhifələrin sayını görə bilərik. Sol tərəfdə isə print parametrlərini görə bilərik. İndi isə baxaq görək hansı parametrlər əsasında biz sənədi çapa verə bilərik. Yuxarıda göstərilən hissədə copies yazan hissədən biz sənəddən neçə dənə nüsxəsinə almaq istəyiriksə, onu qeyd edəcəyik. Yəni eyni bir sənədin bir neçə nüsxəsini ala bilərik. Məsələn 6 yazıram, 6 dənə kopyası da ola bilərik. Sol tərəfdə print yazan hissədən isə Bunu kliklədikdə birbaşa həmin sənədi çapə göndərir. Əgər öncədən printeri seçmişiksə, printeri isə bu printer bölməsindən seçə bilərik. Daxil oluruq bura, hal-hazırda mövcud olan hazır printerlərdən birini seçə bilərik. Aşağı bölmədən isə bu hissədə settingsdə print all pages-i donub, aşağısında isə the full sync. Bu əhəmilidir çap prosesində. Print all pages desəm, bizim sənədimizdəki Bütün e, beləcə sənədin bütün səhifələrini çapdan çıxarmış olacaq, amma əgər aşağısında "the whole thing" yazıbsa. Başqa hansı variantlar bəs yüzə təklif oluna bilər? Klikləram mən üçün bir dəfə bunun üzərinə. Açılan bölmədən "print current page" görə bilərəm. "Current page" görsəm, əgər bu da "just this page" Bu zaman ekranda ən son hansı belə deyək, səhifə açıq idisə, yalnız həmin səhifəni çapə verə biləcək. 100 səhifədirsə, digər sənəd bizə fərqi yoxdur. Ekranda hansı səhifədirsə, yalnız bir səhifəni çapə verəcək. Digər səhifələri çapə verməyəcək. Bu məsələ həllində önəmlidir, buna xüsusən fikir vermək lazımdır ki, bura nə yazıb. Başqa isə custom print yaza bilər bu isəyə. Custom print yazsa, burada bizə müəyyən spesifik səhifələr veriləcək ki, biz onları çapdan çıxara bilərik. Məsələn ola bilər ki, 100 səhifəlik sənətdir. Biz bunun sadəcə bir neçə səhifəsini çapdan çıxarmaq istəyirik. Məsələn istəyirəm 1-ci səhifə çapdan çıxsın, 7-ci səhifə, bir də istəyirəm 40-la 50 arası çapdan çıxsın. Bura yazıram 40-3-50. Əlmən yəni, bu şəkildə qeyd eləsəm, hansını ki vergi ilə ayırmışam, həmin səhifələri tək-tək çıxaracaq. Yəni 1-ci, 7-ci və 40-50 arasındakıları çapə vermək istəyirəmsə, bu zaman tre ilə bunu yaza bilərəm. Yəni hansı aralığı istəyirəmsə. Və belə yazılsa 40-ı da çıxaracaq, 50-ni, yəni bu aralıqda gördüyüm sanki bunu bir parça kimi gətirir. Yəni gördüyüm ədədlər də çapdan çıxaracaq. Və bir də tilikləyirəm bu isə. Başqa isə başa doğru gəlsək, var burada print output fits. Bir də only print even pages. Biz həmin səhifənin, belə deyək, sənədin tək səhifələrini çapdan çıxara bilərik və yaxud da ki cüt səhifələrini. Əgər odd pages görsəm burada, deməli tək səhifələri çapdan çıxarır. Yəni 1, 3, 5, 7, 9, 11, 13 bu şəkildə gedir. Even pages görsəm, deməli cüt səhifələri çapdan çıxarmaq lazımdır. Yəni 2, 4, 6, 8, 10, 12 və s. bu şəkildə davam edir. Məna görə də əgər siz belə bir məsələ görsənsiz, mütləq şəkildə bura nə yazılana fikir vermək lazımdır. Aşağı hissədə isə print one sided deyib yazıb, burada sənədi bir belə deyək, bir üzlü çapdan çıxaracaq. Bir də klikləyirəm üzərinə. Man alır print on both sides. Bunu seçsə ikidənsə sənədi ikiüzlü çapdan çıxaracaq. Both ikiüzlü, one sided birüzlü çapdan çıxarır. Və bu bölmənin aşağısında yerləşir collated. Collated 120123 yazıb, bir də klikləyirəm bura, yazır uncollated. İki formada çapdan çıxarmaq olar. Dəstələnmiş formada, bir də dəstələnməmiş formada. Collated dəstələnmiş formadır. Yəni biz sənədi çapdan çıxarırıq, tutaq ki, 100 səhifəli sənəddir. Burada qeyd elədim ki, 6 dənə nüsxəsini çapdan çıxarmaq istəyirəm. Collated şəkildə bunu çapa versəm, dəstələmiş çıxaracaq. Belə ki, 100 səhifənin hamısını başdan sona çaptdan çıxarır, biri tam hazır olur, bitdi. Sonra keçir ikinci kopiyaya. İkisinin e, ikinciyini çıxarır başdan sona, sonra keçir üçüncüyə. Sonra 4, 5, 6 bu şəkildə gedir. Yəni collated olanda bir sənədin tam sənəd neçə səhifədirsə, başdan sona çıxarır hamısını, sonra ikinci nüxsəyə keçir tam hazır olandan sonra. Amma gəlib burada uncollated eləsəm 1 1 1 2 2 3 3 yazıb baxanda məntiqini görmək olar əslində. Bu isə dəstələməmiş formadadır. Yəni mən 6 də nə nüxsə istəyirəmsə bu sənəddən, o zaman birinci səhifədən kopyaların sayı qədər çıxaracaq. Yəni 6 də nə birinci səhifədən çıxaracaq. Sonra 6 də nə ikinci səhifələrdən, sonra 6 də nə üçüncü, dördüncü, beş, ta ki 100-cü səhifəyə qədər. Hamsından 6-6 çıxaracaq. Sonra isə məsəl üçün biz bunu praktikada görsək, bir-bir bu sənədləri üstüstə yığmalıyıq bütün səhifələrini. Ümid edirəm bunların məntiqi sizə aydın oldu. E, aşağıda göstərilmiş 3 dənə bölmədə isə bunlar bizə məsələ həllində lazım olmayacaq, amma ümumiyyətlə deyim nə olduqlarını. Orientasiyanı təyin edir bu hissə. Landscape və portrait qoya bilərik. Landscape albom formatında, portrait isə düz kitab formatında göstərir bunu. Letter hissəsindən Çap olunacaq kağızın ölçülərini təyin edə bilərik. Bunun daxil olmaqla bura A4, A5, A3 və s. müxtəlif formatlarda kağız ölçüsü təyin edə bilərik. Ən sonda isə margin hissəsində sənədin kənar boşluqlarına təyin edə bilərik. Kənar boşluqda biz məsəl üçün dörd bir tərəfdən sağdan, soldan, yuxarı və aşağısidan boşluq məsafə qoya bilərik ki, belə deyək, çap zamanı Mən sənədi yaxşı göstərirəm, amma çapsam onun kəsilmələri də məyəni olmaz. Bu şəkildə kənar boşluqlar təyin edə bilərik. Sonuncu hissədə isə one page per sheet yazıb ola bilər ki, biz sənədin məsəl üçün bir A4-də çıxaracam mən bunu. Sənədin həmin səhifəsində bir dənəsini, bir səhifəni çıxara bilərəm. Ola bilər ki, bir səhifədə iki səhifəni çapdan çıxara bilərəm. Bir neçəsini çıxara bilərik. Burda variantlar fərqlidir. Sol tərəfində strukturunu əslində göstərir. Nə ilə söhbət gedirsə. Səhifənin bir üzündə, yəni vərəqin bir üzündə bir səhifə çıxara bilərəm. Bir üzündə iki səhifənin materialını çıxara bilərəm. 4, 6, 8, 16. Yəni xırda-xırda çıxarır bir səhifədə. Bunun məntiqini başa düşmək üçün belə bir hissə əlavə etmişəm. Baxın, tutaq ki bir neçə səhifəlik materialdır, böyük materialdır. Mən bir dənə A4-də, bu bir A4-də həmin materialın 16 dənəsini çıxara bilərəm. Yəni 16 dənə səhifənin materialını kiçildib bir səhifədə çıxara bilərik bu şəkildə. Əslində fərqli-fərqli materiallar da yığırıq bunu, hamısını bir yerə. Bir səhifədə çıxara bilərik bunu. Bunu da bizdən versiyalar soruşa bilər ki, hansı versiyalarla çapdan çıxara bilərik. Bunları yada saxlamaq lazımdır. 1 izində 1, 2, 4, 6, 8, 16 səhfəni çıxarmaq olar. Nəzəri hissədə bunlar lazımdır. Zaten məsələ həlində bunu özü verəcək. Sizə buna əsasən hesablamalar aparacağıq biz. Ümumiyyətlə bu qədər. İndi isə sizə konkret məsələlər üzərində göstərmək istəyirəm hansı formada biz bu məsələləri həll eləyəcəyik. Başlayaq birinci məsələdən. Burda der ki, ümummilikdə məsələnin şərtini burada burada qeyd etməmişəm. E, der ki, bu aralıqda verilib. Yəni verilmiş parametrlər əsasında sənədi çapa versək, neçə dənə vərəq lazım olar? Yəni neçə A4 lazım olar? Əgər A4-sə burada letterdir. Bu mühəndəyə baxırıq. Əvvəlcə bizə verilən bütün parametrlərə diqqət etməliyik. Kopyaların sayı əhəmilidir hesablanma prosesində. Buna nəzərə alıram. Ən sonda biz bunu kopiya sayına vuracağıq aldığımız cavabı. Burada görürəm ki, custom range verib, yəni müəyyən spesifik səhifələri çapdan çıxaracaq. Mən bunların sayını tapmalıyam. Neçə dənə səhifəni çapdan çıxarır? Sonra baxıram 100-lüdür yoxsa 200-lü? Görürəm 100-lüdür. Və baxıram one page per sheet. Bax bu hissələrə collated uncollated hissəsi bəzi məsələlərdə lazım olur, onu da izah eləyəcəm ki, hansı məsələlərdə. Əksər də qalan məsələlərdə yalnız bunlara fikir veririk. Əvvəlcə başlayıram səhifə sayı tapmağa. 1-dən 10-a kimi 10 dənə səhifə. Bunları çapdan çıxaracaq plus. 14-cu səhifəni çapdan çıxarır, yəni bir səhifə yerəmizə nə? Plus 20 ilə 30 arasındakı səhifələri çıxaracaq. 20 ilə 30 arasında neçədən səhifə varsa, ümumiyyətlə belə bir aralıq versə, həmişə belə yazırıq. Sonuncudan, yəni 30-dan çıxıram 20-ni, üzərinə gəlirəm 1. Bərabərdir 11. Deməli bu aralıqda 11 dənə səhifə varmış. Ya əlimlə sayaram, ya da belə yazaram. Təbii ki, böyük aralıq versə yazmaq yaxşıdır, əlimizlə saymayaq bunu. 11 dənə də səhifə burda. Ümumilikdə 22 dənə səhifə var. 22 səhifəlik materialı 1 üzü çap eləyəcəm və vərəqin bir üzündə bir səhifəni çapdan çıxaracaq. Mənə neçə dənə səhifə lazımdır? Bunun üçün 22-ni burada yazılan ədədə bölürəm. One page yazdıq üçün 22-ni bölürəm 1-ə. Zaten bir fərq yoxdur, amma belə də baxanda görünür. Olur 22. Deməli, bu sənədin biri üçün mənə 22 dənə səhifə se lazımdır, yəni vərəq lazımdır ki, çapdan çıxarım. Sonda da isə aldığım cavabı vururam kopyaların sayına. 22-ni isə vururam 2-yə. Bu da eləyir 66. Deməli, mən bu sənədi çapdan çıxarmaq üçün 66 dənə vərəq lazımdır ümumilikdə. Belə. Fə keçirik ikinci məsələyə. İkinci məsələdə isə nə deyir bizə? Yenə şəkildə göstərmiş parametrlər əsasında çapə verilir. Çap üçün neçə dənə vərəq lazımdır? Baxıram burda 6 dənə nüsxə istəyir bundan. 6 dənə. Yenə custom print deyib bu aralıqda gedətləri çapdan çıxaracaq one sided, birüzlüdür. Və aşağıya baxıram 6 sheets per sheet. Vərəqin bir üzündə 6 dənə səhifəni çapdan çıxarır. Kopiyaların sayını isə sonda baxacam. 1-dən 6 çəkmə. 1 tray 6 yazılır. 1-dən 6-ya kimi 6-dan səhifə var. Üzərinə gəlirəm. 8-ci səhifəni üzərinə də gəlirəm. 12-ci səhifəni. Yəni 2-dən səhifənizi spesifik olaraq seçib ki, bunları çapdan çıxar. Ümumilikdə 8 dənə səhifəni çapdan çıxarmaq lazımdır. Birizli və vərəqin bir üzündə 6 dənə səhifə çapdan çıxaracaq. Yəni mən bilməliyəm ki, əgər bir üzündə 6 səhifə çapdan çıxarırsa, mənim bu 8 səhifəmi çap beləmək üçün neçə dənə vərəq lazımdır? Məntiqlə tapa bilərik. Zaten məntiqlə tapacayıq. Bax, gəlin birinin vərəq çəkirəm. Tutaq ki, bir vərəqdir. Bu vərəqin bir üzündə 6 dənə səhifənin materialını çapdan çıxara bilərəm. 3, 4, 5, 6. 6-sını çıxardım. 8 dənə idi axı. 2-si də aldı kənarda. İkisi üçün isə başqa bir A4 götürürəm. İkisini də burdan çapdan çıxaracağam. Ümumilikdə mənə 2 dənə vərəq kifayətdi ki, bu 8 səhifənin hamısını çapdan çıxarım. Belə tapa bilərəm və yaxud da ki, dedim ki, burada tapdığım səhifə sayını bölürəm burada göstərdiyim ədədə. 8-i də bölürəm 6-ya. Elə 1 tam nə qədərsə, bunu həmişə çəkmə ilə götürürük 2. Deməli 2 dənə vərəq lazımdır mənə. 2 vərəq lazımdır. Sonda isə aldığım cavabı vurruq kopyaların sayına. 2-ni də vururam 6-ya. Bərabərdir 12. Deməli, 12 dənə vərəq lazımdır. Ya da bəzən tələbələrin soruşduğu bir şey olur ki, bunu şəkildən izah eləndə. E, burada 6 pages per sheet yazıb. Yəni e, vərəqin bir üzündə 6 dənəsini çapdan çıxardım. Bəs bunda 2 dənə olmadı, 6 dənə olmalı idi. 6 dənə olmalıdır. Zaten 6 dənəlik yer var üzərində. Xırda-xırda 6-dan çıxara bilərsən. Amma mənim geridə 2 dənə və rəqəm qal baxaq. İkisini, yəni bura çapdan çıxarım. Gerisini nə yazım ki, boşu-boşuna. Nə çapdan çıxaracaq heç nəyi. Yəni həmin hissələr boş qalacaq. Məcbur deyək, hamısını doldursun. Yəni 6 səhifəlik yer var. Hamısını xırda-xırda çıxaracaq. 2-dən çıxarırsa bura ikisini xırda çıxarır, geri qalan isə boş qalacaq. Belə tam zəhm ekranı keçirəm növbəti misala. 238-də deyir ki, 20 səhifəli sənəddir, verilən parametrlər əsasında çapə göndərilir və çap üçün neçə dənə A4 vərəqinə ehtiyac var. Burdan gəlirəm, baxıram nəyə. 5 dənə nüxsə istəyir. Print all pages the whole sync, hər şeyi çapdan çıxarırıq. 20 səhifənin hamısını çapdan çıxaracağıq. Aşağı düşürəm, yazın mən olub print on pages 2 üzlü çapdan çıxaracaq burda. Ən əmrlidir. Aşağıya də düşürəm for page per sheet. Vərəqin bir üzündə 4 dənə səhifəni çapdan çıxaracaq. İndi gələk baxaq. Zaten nüsxa sayına sonda baxırıq. 20 dənə səhifəm var. Bunu 2 üzlü çapdan çıxarsam, 2 üzlü çapdan çıxarsam bax normalda vərəqin bir üzünə 4 dənə səhifə düşür. Bir vərəqin üzünə one page per sheet yazacam. Burda 4 dənə səhifəni çapdan çıxara bilərəm. Və mənə deyir ki, 2 üzlüdür. 2 üzlüdürsə, bir üzündə 4 səhifə çıxarıramsa, vərəqin obrizində də 4 səhifəni çıxara bilərəm də. 4 bu üzündə, 4 o üzündə. Deməli, ümumilikdəki bir dənə vərəqdə mən 8 dənə səhifəni çapdan çıxara bilərəm. Burda 4 verir, düzdür, amma burda 2 üzlü deyir axı, 4 o tərəf, 4 bu tərəf. Ona görə vərəqin bir üzünə 8 səhifəni çapdan çıxara bilərəm. Mənim isə 20 dənə səhifəm var. Neçədən A4 lazımdır? Bir bu 8-in birdə çıxaracaq. İkincidə 8-i çıxaracaq. Üçüncü A4-də isə elə 4 dənəsi qalır. Vərəqin digər tərəfi boş qalacaq. Ümumilikdə 3 dənə A4 mənə kifayətdir ki, bunu çapdan çıxarım. Aldım 3 dənə A4. 3-ü də vururam kopiya sayına. Vururam 5-ə. Elə 15. 15 dənə A4 lazımdır ki, mən bunu çapdan çıxarım belə. Və yaxdakı vərəqlə çəkməsək demişdim, 20 dənə səhifədir. 1 dənə A4-də 8 səhifəni çapdan çıxara bilirəmsə, 20-ni bölürəm 8-ə. 2 tam nə qədərsə düşür. Bu da təxminlə belə götürsək 3 dənə. Həm bölüb tapa bilərsiz, həm də şəkillə, vizual olaraq görərək tapa bilərsiniz bunu. Təmizləyirəm ekranı yenə də. <laughs> keçirə 239-cu suala. Burada məsələ bir qədər fərqlidir. Burada artıq collated yoxsa uncollated olmasının önəmi var. Çünki konkret olaraq soruşur bizdən. Sənəd 20 səhifəyə malikdir. Aşağıdakı parametrlər əsasında onu çapa verəcəyik. Çap onun 7-ci səhifənin nömrəsi nəçə olar? Əgər sizdən soruşulursa ki, konkret Bu səhifə belə deyək. Səhifənin nömrəsi nəçə olar? Çapdan çıxan bu səhifənin nömrəsi nəçə olar? Konkret soruşursaq əgər, o zaman collated yoxsa uncollated olduğuna baxmalıyıq. Yenə baxıram ki, nüsxə sayı 10 dənədir. Print all pages the whole sin yazır, bir izlə çapdan çıxarır, one page per sheet deyir və uncollated deyir. Yəni e, burada dəstəyləməmiş şəkildə çapdan çıxaracaq. Uncollated desə demişdik ki, dəstəyləmirsə, deməli nüxslərin sayı qədər birinci səhifəni çapdan çıxarır. Bitdi. Sonra nüxslərin sayı qədər ikincidən, sonra üçüncüdən, sonra 4, 5 və s.ə. ta ki bitənə qədər, yəni 20 səhifənin hamısını çıxarana qədər. Ona görə də görürəm ki, nüxsə sayı 10 dənədir. 10 dənə birinci səhifədən çapdan çıxaracaq. Yəni 1-ci səhifədən əvvəlcə 10 dənə çıxarır. 3 4 5 6 7 8 9 10. Çıxardıb bitdi birinci səhifələri. Sonra keçir ikinci səhifəyə. 10 də nə bundan çıxarır. 2 2 2 vəsaire. Bitdi, sonra keçir üçüncü səhifəyə. Bunu çıxarır. Ta ki gəlir-gəlir ümumiyyətcə nə dənədə? 20 səhifəm var da, 20-ci səhifədən də çıxarır kopyaların sayı qədər. Belə davam eləyir. İndi isə mənə deyir ki, çapomun 7-ci səhifənin nömrəsi də neçədir? Gəlirəm 1 2 3 4 5 6 7 7-ci səfənin nömrəsi də elə 1-dir. Cavab olacaq 1. Çapolundan 7-ci səfənin nömrəsi 1 olur. Ümumilikdə baxsaq ilk 10 də nə səfənin hamısının nömrəsi 1 olacaq. Yəni ilk onluqda hamısının 1 çıxarır onsuz. 2-ci onluqda hamısının 2 çıxarır. 3-cü onluqda hamısının 3 çıxarır. Məsələn desək ki, çapolundan 10 17-ci səhifə nömrəsi neçədir? 17-dir, gəlib 2-ci onluğa düşdüyü üçün 2 olacaq. Bax belə. Ümid edirəm bu hamınıza aydındır. Bu uncollated olan variantdır. İndi eyni şərtlər daxilində desək ki, collateddir. Collated onda necə idi? Əvvəlcə bu, 1 2 3 1 2 3 bu şəkildə gedirdi. 1 2 3 1 2 3 1 2 3. Yəni sənədi başdan sona çapdan çıxaracaq. Daha sonra biri bitdi, sonra keçəcək ikinci nüxsəyə. Sonra keçəcək üçüncü nüxsəyə. Tam başdan sonra çıxaracaq. 20 səhifəli sənəddirsə, əvvəlcə bunu tam başdan sonra hamısını çapdan çıxaracaq. Əvvəlcə 1-ci səhifə, sonra 2, 3, 4, 5, 6, 7. Ta, gəlib 20-yə, hamısını ardıcıl çapdan çıxarmış olar. Desə çapdan çıxan 7-nin səhifə nömrəsində də 7-nin nömrəsi ilə 7 olacaq da. 1-in nömrəsi 1, 2-nin nömrəsi 2, 3-ü 3, 4, 5, 6 7 7-ci səhifə nömrəsi, elə 7 olar. Ümid edirəm hamımıza aydın oldu bu da. Və ekranı təmizləyirəm. Keçəri 240 nömrəli məsələyə. 240 nömrəli məsələdə isə bir dənə fərqli nüans burdadır. 30 səhifəlik sənəddir və der ki, neçə dənə vərəq lazımdır. Nüsxələrin sayını altından bir xətt çəkirəm, yadımdan çıxmasın. Print all pages deyib keçmək olmaz. Dedik ki, altına baxırıq, görək nə yazılıb. Yazır odd page. Yəni təkləri çıxarır. Yalnız tək səhifələr çapdan çıxacaq. Even yazsaydı, əgər ora, dərsin başına demişdik. Even yazsa, deməli cütləri çapdan çıxırırdı, odd desə təkləri. Bir üzlüdür və bir üzündə, vərəqin bir üzündə 8 dənə səhifəni çapdan çıxaracaq. İndi baxıram ki, mənə neçə vərəq lazım olacaq. 30 səhifəli sənəddisəm, bunun içində 15 dənəsi təkdir, 15 dənəsi də cütdür. Yəni 1 3 5 7 9 vəsairi 30-a kimi gəlsəm, 15-i təkdir, 15-i cütdür. 15 dənə mənə lazımdır təklər. Deməli yalnız 15 dənə səhifəni çapdan çıxaracaq. 1 3 5 7 9 dediyim kimi bax bunları. Çapdan çıxarır və rəqəm bir üzündə 8 səhifə çapdan çıxırsa, mənə neçə dənə vərəq lazımdır? 10 böyürük 8-ə. Bu deyir 1 tam nə qədərsə, təxminən 2. 2 dənə vərəq lazımdır. Bu Və yolda ki çəkib baxsam ki, 8 dənəsini bir səhifədə çapdan çıxarsa, digər 8-i də, daha doğrusu digər e, burada olacaq 7 dənəsini də çapdan çıxar. 2 dənə A4 kifayətdir. 2 dənə A4 tapdım. Vururam nüxslərin sayına. 2-ni vururam 6-ya. Elirəm ki nəsa 12-dən. Bu da belə. Yenə təmizləyirəm ekranı. Va gəli sonuncu misalımıza. Misalda isə ə, məsələmizə daha da olsa bu printer məsələsinin məsələsin ən sadəsidir. Bir dənə nüansa fikir versə igər. Çünki burada nəsə bir şey xüsusən hesablamağa tərz qalmayacaq. 20 səhifəli sənəddir. Çap gün neçədən nə vərəq lazımdır? Baxıram parametrlərə. 15 dənə nüsxə istəyir məndən. Və ə, digər parametrləri nəzərə almadım, bura baxıram ki, yazıb print current page. Yalnız, eee, cari səhifəni çapdan çıxar. Bir dənəsini çapdan çıxar. Bir dənəsini çapdan çıxarıramsa, digərlərinə niyə baxıram ki, heç ehtiyac yoxdur. Bir dənə hansının üzərində deymişəm, onu çapdan çıxaracaq. Amma neçədənə? Nüsxələrin sayı qədər. Vururam 15-ə. Eləyir 15. Deməli 15, 15 dənə A4 lazımdır mənə. Yəni əgər current görsəz burada nüsxələrin həmişə sayı qədər vərəq lazımdır. Cavab olur 15. 7 yəhsə 7, 20 yəhsə 20, bu şəkildə davam eləyir. Digərlərinə baxmayın, til yoxdur. Ən rahat variantı bu idi. Belə, bu da sonuncu məsələyimiz idi bizim. Printer məsələsinə aid idi. Demək olar ki, hər tiptən birini izah elədik. Bu test kitabınızdan olan testlər idi, amma ki, burada izahına baxdıqdan sonra yaxşı olar ki, özünüz həmin testləri bir də sərbəst şəkildə işləyəsiniz. Yəni bunu tam arxayin olmayın, özünüz işləyin gərək, siz necə yazırsınız. Bu qədər.